Стоматолог. Механик. Кастомайзер. Гюзелий салона. Мешчия. Чем ты сейчас сектор начинаешь? Рекасе. Амтаны. Мэллим мешчицы. Мотоста. Туризм. Мотоидманчы, мотомэллим. VFX супервайзер. Азербайджанда билинмеген пеше. Телевизия, медиа сферасы. Мен иктисатчыям. Ферди сайтчы. Moto sevgi nədən sonra başladı? Terminator filmindən sonra başladı. Velosipedlə. Aferin lan, pişkini nə qədər yapmışsın şipər. Daha da çevik olmalıydım. Ona görə motosikla üstüm. Kiçik bir depresiyadan sonra. Filmdən sonra. Uşaqlıqdan. Təxmini bir 5 yaşından. Yəqin ki, orta yaş krizi. Kinodan sonra. İki dənə sevgili də olur, əyəm. Bu sevgim qədimdən belə deyərək. Saxla. Minskdən və Skoddan başlamışım. Nə sevgi varsa birinci moto idmandan sevgi başlayıb. Depresiyadan sonra. Depresiyada olan insanlar müəyyən bir həyat böhranı yaşayırlar. Məna böhranı. Yəni onunla da bağlıdır. Motosiklet alan insanlar isə o böhrandan müəyyən bir çıxış yolu tapırlar və depresiyanın ən böyük dərmanlarından biri hərəkətdə olmaqdır. Evdə bir şey demədilər, nə dedilər evdə? Evdə normal qarşıladılar. Bəy deyirlər, barışmışıq sənlə. Evdəkilər bilmir. Evdə bilmirlər. Vay, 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 vay. Nəysə, sənə olsa bizdən incə. Razı olmadılar ki, təhlükəsi çoxdur. Evdə qırğın oldu. Gün bir ay ərzində yas idi, yəni. Sadəcə dua elədilər və xahiş edədilər ki, ehtiyatlı olacaq. Məni sövüb qolladılar ki, çıxın burada. Çoxdandır. Həvəsim olursa, sür. Bikerlər, motosiklet sürücüləri ruh halına görə və statusa görə seçilirlər. Yəni, fərqli bir qrupaya aid olduqları üçün o qrupa özü öz arasından bir ailəyə çevrilir. Ən sadə məntiqlə izah etsək, avtomobilin içərisində biz qapalı məkandayıq. Çox da ki, ictimai bir yoldayıq, hərəkətdəyik, qapalıyıq. Yəni, elə bil, biz bir vakumun içərisindəyik. Bikerlər isə əksinə, vakumdan azaddırlar. Moto sürmək sizin üçün nə deməkdir? Başqa hisslər verir adama. Ruh azadlığıdır. Hər bir kişinin həyatında qadın olduğu kimi moto da olmalıdır. Azadlıq hissi verir. Həyat. Azadlıq. Maşın bədəni daşıyır, motor ruhu daşıyır. Azadlıq, ikinci sözdən sevgi. Tam başqa bir hissi. Uçuş hissi adıma bağışlayıb. Tam adrenalin yaşayırsan. Mən həmişə bikerlərə yaradıcı insanlar kimi baxmışam və biraz da üsyankarlar. Nəyə görə? Çünki bizim bildiyimiz avtomobil, yəni standart qoruması olan, qapalı bir məkanda sadəcə sükanı idarə edirsiniz. Bikerlər isə bir növü o rəssamlar arasında necə fərqli rəssamlar olubdur da. Bunlar sürücü arasında fərqli hisslər yaşamaq istəyən sürücülərdir. Çünki motosikletin nə hava yastığı var, nə təhlükəsizlik kəməri var, heç bir şey yoxdur. Hava axınını hiss edərək, təbiətdəki, yəni iqlimdəki hər bir detalı hiss edərək, günəşi, yağışı, küləyi, bütün bunları hiss edərək hər anı indi və burada olmaqla yaşayan insanlardır. Ayağımız asfalta dəyirsə, deməli biz o birisi sürücülərdən daha fərqliyik. Qəzada ölməkdən qorxmursunuz? Xeyr. Əgər bu yazılıbsa, bu olsun. Qəfil. Xeyr. Yox. Heç vaxt qorxmamışam. Qorxuram. Qismət. Amma çalışıram o barədə düşünməyim. Hamısı üçün var o. Düşünən kimi çox qorxuram. Ömrümün sonuna qədər yataqda qalmaqdan qorxuram. Nəinki ölməkdən. Qorxsaydıq bunu niyə sürürdü ki? Bikerlər arasında riski sevən insanlar gözü ilə baxırıq. Yəni mən də istərsəniz o şəkildə onlara baxıram. Bu qadın və kişidən asılı olmayaraq sırf riski sevən fərdlər gözü ilə baxmalıyıq. Yəni elə bil həyata meydan oxuyan, asan yolu sevməyən, əzbər yolu sevməyən insanlar baxımından. Yəni onlar bəziləri zaten öz təbiətini yaşamağa gəlirlər, bəziləri isə yeni hiss axtarışında olurlar. İtirəcək şey yüksək olanda ondan alınacaq həz də daha gözəl olur.